mən hesab edirəm ki, Müsavat Partiyası, 100 ilin partiyası olaraq, biz sadəcə olaraq bir vətəndaş olaraq, sıra vətəndaş olaraq, biz keçmiş partiyanın üzvü olaraq hesab edirik ki, Müsavat Partiyası belə yaramaz işlərlə məşğul olmamalıdır. Müsavat Partiyası nümayəndəsi Tofiq Yaqublu şüarla bildirir ki, Məhsul stadionunda miting keçirilməlidir, şəhərin mərkəzində keçirilməlidir. Amerika ilə, Fransa ilə mübahisə edir. Axı, Amerika, Fransada yüksək səviyyədə insanlar, yüksək təhsil alırlar, yüksək səviyyədə mütəxəssis olurlar. Ay Tofiq Yaqublu, hansı sahə üzrə mütəxəssissən ki, hansı sahədə irəli addımlar atmışsan, Azərbaycanı təmsil eləmişsən, Azərbaycanı uğurlar qazandırmışsan, təkcə döyüşməklə həll olunan məsələ deyil ki, biz mədəniyyətdə də, tariximizdə də heç olmadığımız qədər müstəqilliyimizi qorunduğumuz halda, güclü olduğumuz halda niyə bu güclüyümüzdən, bu Azərbaycanın İslam Əmirəli oyunlarının, Avropa oyunlarının təşkilatçı ölkə olduğunu, Qarabağ Futbol Klubunun Çempionlar Liqasında uğurla çıxış elədiyi bir dönəmdə bu mitingin keçirməyə nə anlamı var idi? Bu miting keçirmək Azərbaycana nə cür mesaj verəcəksiniz? Siz zaten özünüz bir abir edirsiniz Azərbaycana. Zaten siz özünüz Azərbaycanı gözündən salmaq istəyirsiniz. Zaten Azərbaycan xalqının gözündən salmaq istəyirsiniz. Siz Azərbaycanın gözündən deyil, dünyanın çirkin oyunların yaşadığı bir dönəmdə Qarabağın bugün Avropa Şurası Parlament Asambleyasında birmənalı şəkildə biganə yanaşıldığı, laqeyd yanaşdığı bir dönəmdə Müsavat Partiyası niyə Dağlıq Qarabağda miting keçirmir, Sozuq Mərzanında miting keçirmir, ermənilərlə qarşı, ruslara qarşı, farslara qarşı, səfirliyin qarşısında Ermənistan və Ermənistan Rusiyada və yaxud Gürcüstanda Ermənistan səfirliyin qarşısında niyə miting keçirmirsiniz? Niyə Böyük-Britaniya səfirliyin qarşısında miting keçirmirsiniz ki, Azərbaycan nefti Azərbaycan neftini bizdən alırsınız, amma Azərbaycan əleyhinə işlər görürsünüz. Bugün Azərbaycan Şurası Parlament Asambleyası bizim dövlət strukturlarımıza zərbə vurur, onlara qarşı sanksiyalar tətbiq edir. Bəli, biz dövlətimizi, xalqımızı, prezidentimizi, vətəndaşlarımızı, bəli, partiya silahdaşlarımızı sevirik. Biz hər bir Azərbaycanı sevirik. Biz sevdiyimizə görə bu məsələləri səmimiyyətlə çalışırıq, edirik. Ona görə də, əziz dostlar, insanlaşın ki, bəşəriyyəti bu fəlakətlərdən xilas edək. Atamız var olsun. Salamat qalın.